Üzeyir Hacıbəylinin Leyli və Məcnun operası oktyabrın 16-sında ilk dəfə Rusiyada nümayiş ediləcək. Moskvada Krok City Hall-da nümayiş olunacaq operada Məcnun obrazında xalq artisti Mənsum İbrahimov, Leyli rolunda isə beynəlxalq müsabiqələrin laureatı xanəndə Arzu Əliyeva çıxış edəcək. Bu münasibətlə Milli Konservatoriyada Leyli və Məcnunun ilk dəfə Rusiyadakı nümayişi ilə bağlı mətbuat konfransı keçirildi. Konservatoriyanın rektoru xalq artisti professor Siyavuş Kərimi bildirdi ki, 110 illik tarixə sahib Şərqin ilk operası Leyli və Məcnun Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi, Rusiyada fəaliyyət göstərən Azərbaycan Mədəniyyət və İncəsənət Studiyasının və Azərbaycan Milli Konservatoriyasının birgə təşkilatçılığı ilə nümayiş olunacaq. Operanın quruluşçu rejissoru, əməkdar incəsənət xadimi Hafiz Quliyev, quruluşçu rəssamı Rafiz İsmailov, baletmeyster Yuliana Əlikişizadədir, simfonik orkestrin dirijoru xalq artisti Yalçın Adıgözəlovdur. Qeyd olundu ki, Leyli və Məcnunla Azərbaycan musiqi mədəniyyəti tarixində yeni bir dövr açıldı. Eyni zamanda Müsəlman Şərqində opera janrının əsası qoyulub. Opera Məhəmməd Füzulinin eyni adlı poemasının motivləri əsasında hazırlanıb. Rektor bildirdi ki, Leyli və Məcnunun Rusiyada nümayişi Azərbaycan mədəniyyətində olduqca mühüm hadisədir. Opera haqqında geniş məlumat verildikdən sonra jurnalistləri maraqlandıran suallar cavablandırıldı. Xəyalə Məmmədova, Vüsal Vidadi oğlu Əfqan Poladlı, Azərtac.